Salam, Kanal 13-ün efirində günün əsas xəbərlər buraxılışına baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Hadır Əcəbrinin fikirləri yenə də ortalığı qarışdırdı. Salome Zurabaşvili Gürcüstanın ilk qadın prezidenti oldu. Paroşenko NATO-dan kömək istəyir. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Gürcüstanda prezident seçkilərinin nəticələri açıqlanıb. Gürcü Arzusu partiyasının dəstəklədiyi prezidentliyə müstəqil namizəd Salome Zurabaşvili seçicilərin 59,56%-nin səsini toplayaraq Qafqazda ilk qadın prezident oldu. Gürcü Arzusu partiyasının dəstəklədiyi prezidentliyə müstəqil namizəd Salome Zurabaşvili seçicilərin 59,56%-nin səsini toplayıb. Gürcüstanın Mərkəzi Seçki Komissiyası prezident seçkilərində ikinci turun seçici səslərinin 99,7%-nin hesablanmasını açıqlayıb. Rəsmi nəticələrə əsasən, Gürcü Arzusu partiyasının dəstəklədiyi prezidentliyə müstəqil namizəd Salome Zurabaşvili seçicilərin 59,56%-nin səsini toplayıb. Müxalifətdən olan namizəd Qriqor Başadze isə seçicilərin 40,44%-nin səsini qazanıb. Məlumata görə Zurabaşvilini 1,146,000 seçici, Vaşadzeni isə 778,000 nəfər dəstəkləyib. Salome Zurabaşvili 18 mart 1952-ci ildə Fransanın paytaxtı Parisdən adan olub. O, 1921-ci ildə Gürcüstanı tərk etməyə məcbur olan Gürcü siyasi imigrant ailəsi Levan Zurabaşvili və Zeynab Kadiyanın ailəsində doğulub. Zurabaşvili 1972-ci ildə Paris Siyasi Elmlər İnstitutunu 1973-cü ildə isə ABŞ-da Kolumbiya Universitetini bitirib. 1974-cü ildən Fransa Xarici İşlər Nazirliyinin sistemində işə başlayıb. Mövzunu davam etdirək, ötən gün Gürcüstanda keçirilmiş prezident seçkilərinin ikinci turu ilə bağlı dairə seçki komissiyalarına ümumilikdə 307 şikayət daxil olub. Ötən gün Gürcüstanda keçirilmiş prezident seçkilərinin ikinci turu ilə bağlı dairə seçki komissiyalarına ümumilikdə 307 şikayət daxil olub. Bu barədə Gürcüstan Mərkəzi Seçki Komissiyası mətbuat katibi Ana Mikeladze keçirdiyi brifinqdə bildirib. O deyib ki, şikayətlərin əksəriyyəti prosedur qaydalarının pozulması ilə əlaqədardır. Sitat: Bütün şikayətlər dairə seçki komissiyalarında qanunla müəyyən olunmuş prosedur və qaydalar çərçivəsində nəzərdən keçiriləcək və onlara müvafiq reaksiya veriləcək. Mətbuatda Hadır Əcəblinin 143 manata bir ay normal yaşamağın mümkün olduğu fikirləri böyük səs-küyə səbəb olub. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli sosial şəbəkələr və mətbuatda bayrəsinə yayılan məlumatlara münasibət bildirib. O, sözlərinin təhrif olunduğunu deyir. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli sosial şəbəkələr və mətbuatda barəsində yayılan məlumatlara münasibət bildirib. O deyib ki, parlamentin noyabrın 27-sinə keçirilən plenar iclasında 2019-cu il üçün yaşayış minimumu ilə bağlı söylədiyi fikirlər təhrif edilib. Stat: Mən deməmişəm ki, 143 manat normal rəqəmdir. Yazılarda rəqəmləri səhv veriblər. Yaşayış minimumu 143 manat həddində müəyyən edilməyib. 180 manatdır. Bir daha qeyd edirəm, 143 manat olması nəzərdə tutulan ehtiyac meyarıdır. Mən hətta yaşayış minimumunun artırılmasını da təklif etmişəm. Biz ehtiyac meyarının ləğv olmasını istəyirik. Hadır Əcəbli qeyd edib ki, bir neçə dəfə ölkədə minimum əmək haqqının yaşayış minimuma çatdırılmasını təklif edib. Təkliflərim həyata keçirilərsə, inqilabi dəyişiklik olar, deyə deputat bildirib. Mövzu ilə bağlı biz də şəhər sakinləri arasında sorğu keçirdik. 143 manata bir ay normal dolanmaq mümkünmü? Birlikdə izləyək. Normal yaşamaq olmaz 143 manatla. Amma mənim marağım niyə məhz 143 manat? Hadır Əcəbli özü yəni 143 manat maaş alır bəyəm ki, yəni 143 manat onun üçün yəni normal yaşayışdır. Mən inanmıram ki, o ondan normal yaşayır. Əgər o cür normal yaşasa, mənim dediklərimi də bəlkə elə ona əgər alınsa, inanmıram valla. Göndərsəz o elə yaşasın. Əgər alınırsa, biz də elə eləyək mənim tövsiyələrimlə, necə deyim. Ya bəlkə onun daha məqsəd yönlü, yəqin ki, yaşı da böyükdür indi o cür çıxış veribsə. 143 manata məncə normal yaşaya bilmərəm, çünki indi hal-hazırda Bakıda kirədə qalırım və kirə pulumu heç ancaq bəs eləyər və dolana bilmərəm, yəni ac qalaram. Eviniz varsa bəlkə güclə dolana bilərsiniz, amma kirə üçün bəs eləmir.
Mənim fikrimcə olmaz, çünki qiymətlər bizdə hər şey bahadır. Dükkanlarda adi, kafedə zaten dostlarınla istəyirsən oturmağı eləmək, yəni şot da biraz çox çıxır. Yəni, məncə olmaz, çətin, çox çətin olacaq 143 manata dolanmaq. Məncə, yəni özü yaşamadığına görə 143 manata dəqiq bilmir. Olar ya olmaz. Yəni mənim fikrimcə olmaz. Gündə 2 çörək alıram 60 qəpik. Qonaq gələndə 4-ünü alıram 1 manat 20 qəpik. Ondan yağını alırıq, peçoğunu alırıq, pendirini alırıq. Elə minimum günə 10 manatdan elə ayda 300 manat pul eləyir. Onu hansı deputat deyilsin, düz demiş. 143 manata hal-hazırki 4-də mənim kimi pensiyonlar adam heç nə. Sözüm olardı ki, yəni bu 143 manatla hal-hazırki dövrdə pensioner mi, Azərbaycan vətəndaşı mı bir ay yaşaya bilməz. Niyə deputatlar hər ay deyir ki, yox, Milli Məclisdə iclasda deyirlər ki, bizim maaşımızı qaldırın. Bizim də maaşımızı qaldırsınlar da. Məncə də yox, xeyr. Belə dövranda, zəmanədə, yəni 143 manata yəni heç də yaşamaq mümkün deyil. Nəyə görə? Ona görə ki, hər şey bahadır. Yəni, sonra ərzaq bahadır. Yəni, bir sıra bizə lazım olan gündəlik ehtiyaclar bahadır deyə. Yəni, 143 manat demək olar ki, heç nəyə çatmır. Ukrayna prezidenti Petro Poroshenko NATO-nu Ukraynanın qorunmasına kömək etməkdən ötürü Azov dənizinə gəmilər göndərməyə çağırıb. O bildirib ki, Rusiyanın quruda Ukraynaya qarşı yeni hücum planlaşdırılması barədə əlində dəlil var. Ukrayna prezidenti Petro Poroshenko NATO-nu Ukraynanın qorunmasına kömək etməkdən ötürü Azov dənizinə gəmilər göndərməyə çağırıb. Poroshenko deyib ki, Avropa ölkələrinin fəal addımlar atacağına ümid edir. O, mümkün addımlar kimi Rusiyaya sanksiyaların ona qarşı hərbi qorumanın gücləndirilməsini misal çəkib. Bazar günü insidentdən sonra Qərb Ukraynaya dəstəyini şifahi şəkildə dilə gətirib. Bilir ki, NATO ölkələri Ukraynanı dəstəkləmək, təhlükəsizliyi təmin etməkdən ötürü Azov dənizinə donanma gəmiləri göndərməyə hazırdır. Deyən Poroshenko iddia edib ki, Rusiyalı həmkarı Vladimir Putin özünü Rusiyanın imperatoru, Ukraynanı isə Rusiyanın müstəmləkəsi kimi görür. Poroshenko deyib ki, Rusiyanın quruda Ukraynaya qarşı yeni hücum planlaşdırmasına dair əlində dəlillər var. İddiasını əsaslandıran peyk şəkillərini isə NATO tərəfdaşlarına göstərib. Ukrayna parlamentinin spikeri Andrei Parubi isə Poroshenkoya qoşularaq NATO-dan qorumanı gücləndirməyi xahiş edib. NATO Qara dənizdə təhlükəsizlik və sabitliyin təminatı kimi dəniz üzərində qüvvələrini Qara dənizdə hərbi gəmilərinin sayını artırmalıdır. Avropa Birliyi isə hələlik Rusiyaya yeni sanksiyalar tətbiq etmək yaxud mövcud sanksiyaları gücləndirməklə bağlı razılığa gələ bilməyib. Polşa, Britaniya və Avropa Birliyinin Baltik ölkələri daha çox sanksiya qoyulmasını çağırıblar, amma 3 günlük müzakirələrdən sonra birlik üzvləri noyabrın 28-də bəyanat verməklə kifayətləniblər. Mövzunu davam edək. Uzun sükutdan sonra Rusiya prezidenti Vladimir Putin Keç boğazındakı hadisə ilə bağlı açıqlama verib. O bildirib ki, baş verənlər Ukrayna hökuməti, bəlkə də elə dövlət başçısı Petro Poroshenko tərəfindən seçki ərəfəsində təşkil edilən təxribatdır. Qara dənizdəki insident əvvəlcədən hazırlanmış təxribatın əlamətləri var. Bunu Rusiya prezidenti Vladimir Putin Kerç boğazındakı hadisə ilə bağlı açıqlamasında vurğulayıb. O bildirib ki, baş verənlər Ukrayna hökuməti, bəlkə də elə dövlət başçısı Petro Poroshenko tərəfindən seçki ərəfəsində təşkil edilən təxribatdır. Poroshenko aşağı reytingi səbəbindən müxalifətdən olan rəqiblərinə qarşı maneələr yaratmaq lazımdır, deyə Putin bildirib. Onun sözlərinə görə, Ukraynada hərbi vəziyyət tətbiq etmək üçün bu təxribat əvvəlcədən hazırlanıb. Qırım Rusiyaya birləşəndən və Donbasda silahlı münaqişədən sonra Ukrayna hərbi rejim tətbiq etmədi. Ancaq adi kiçik bir insidentdən sonra bu rejim tətbiq olundu, deyə Putin bildirib. Qeyd edək ki, noyabrın 25-də Qara dənizin Odessa limanından çıxan və Keç boğazından keçərək Azov dənizinin Mariupol sahilinə yola düşən 3 Ukrayna gəmisi Rusiya tərəfindən atəşə tutulub. Gəmi heyətinin ələ keçirilməsindən sonra vəziyyət daha da gərginləşib. Hadisə nəticəsində 6 Ukraynalı dənizçi yaralanıb.
15 il azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş erməni hərbi qulluqçu Arsen Baqdasaryan hamının hamıya prinsipi üzrə azadlığa buraxılması ilə bağlı Ermənistanın baş nazirinin səlahiyyətlərini icra edən Nikol Paşinyana müraciət göndərib. Xəbər verildiyi kimi 1994-cü il təvəllüdlü 2014-cü il dekabrın 26-sında Azərbaycan Respublikasının Ağdam rayonunda qoşunların təmas xəttində təxribata cəhd edərkən saxlanılmış və Gəncə Ağır Cinayətlər Məhkəməsinin 2015-ci il 5 may tarixli qətnaməsi ilə 15 il azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş erməni hərbi qulluqçu Arsen Baqdasaryan hamının hamıya prinsipi üzrə azadlığa buraxılması ilə bağlı Ermənistanın baş nazirinin səlahiyyətlərini icra edən Nikol Paşinyana müraciət göndərib. Stat: Mən Azərbaycan tərəfinin beynəlxalq təşkilatlar vasitəsilə rəsmi təklif göndərdiyini bilirəm. Bu barədə mənə Azərbaycanın səlahiyyətli orqanları məlumat veriblər. Lakin təəssüf edirəm ki, erməni tərəfi mənim taleyimə biganə yanaşdı. Mənə göndərilən bildirişin mətnini oxuya bilərəm. Arsen Eduardoviç, biz Azərbaycan tərəfi beynəlxalq təşkilatlar vasitəsilə Ermənistana bütün hərbi əsirlərin və girovların hamının hamıya prinsipi üzrə azad edilməsi barədə rəsmi təklif göndərmişik. Lakin təəssüf ki, ordusunda xidmət keçdiyiniz erməni tərəfi sizin taleyinizə biganə yanaşır. Arsen Baqdasaryan xahişini dilə gətirərək belə deyib. Stat: Mənim bir tək xahişim var, evimə qayıtmağıma kömək edin. Saxlanılma şəraitimlə bağlı deyə bilərəm ki, heç bir şikayətim yoxdur. Hətta mənə Beynəlxalq Qırmızı Xaç Komitəsi vasitəsilə doğmalarımla yazışmaq və Skype-la danışmaq imkanı verilib. Səhhətimlə bağlı da heç bir problemim yoxdur. 4 il ərzində şükürlər olsun ki, bir dəfə də xəstələnməmişəm. Doğrudur, burada bizə ev yeməkləri vermirlər, amma qidalanma ilə bağlı hər şey normaldır. Hətta biraz kökəlmişəm. Bundan başqa mənə kitab oxumağa və sifariş etməyə də icazə verilib. Bu müddət ərzində rus və ingilis dillərində biliklərimi təkmilləşdirmişəm. Hazırda Çin dilini öyrənirəm. Arsen Baqdasaryan belə deyib. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sağ olun.